Ölkədən və dünyadan xəbəriniz olacaq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Prezident İlham Əliyev Gədəbəy rayonunun Kiçik Qaramurad, Cəfərli, Əyrivəng, Alnabad, Kərimli, İnəkboğan, Göyəmli, Şınıq, Göyəlli, Çobankət, Şahdağ, Çiçəkli avtomobil yolunun əsaslı təmiri ilə bağlı sərəncam imzalayıb. Sənədə əsasən 17 min nəfər əhalinin yaşadığı 19 yaşayış məntəqəsini birləşdirən yolun əsaslı təmiri üçün Avtomobil Yolları Dövlət Agentliyinə 2 milyon manat ayrılıb. Avropa Şurası Azərbaycanın regionda davamlı sülhün təmin edilməsi istiqamətində attığı addımları təqdir edir. Bunu Prezident İlham Əliyevin qəbulunda olan Avropa Şurasının baş katibi Maria Pichinovic Buric deyib. Bu xüsusda Azərbaycan Prezident Administrasiyası və Ermənistan Başnazirinin aparatı arasında qəbul olunan birgə bəyanatı və bundan irəli gələn məsələləri, xüsusən iki ölkə arasında etimad quruculuğu tədbirləri istiqamətində atılan addımları yüksək qiymətləndirdiklərini bildirən Xanım Buric, etimad quruculuğu proseslərini Avropa Şurasının töhfə verməyə hazır olduğunu vurğulayıb. Söhbət zamanı qurumun Parlament Assambleyasında Azərbaycan və Ermənistan Parlament nümayəndələri arasında da əlaqələrin və konstruktiv dialoqun vacibliyi bildirilib. Praktiki sahələrdə Azərbaycanla Avropa Şurası arasında əməkdaşlığın inkişaf etdiyi qeyd olunub. Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirləri Ceyhun Bayramovla Ararat Mirzoyanın Brüsseldə görüşü planlaşdırılmayıb. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyan bildirib. Məlumatlara görə Ararat Mirzoyan dekabrın 11-i və 12-sində Brüsseldə işgüzar səfərdə olacaq və o, Şərq tərəfdaşlığı ölkələrinin Xarici İşlər Nazirliyi rəhbərlərinin toplantısında iştirak edəcək. Azərbaycanla Ermənistan arasında əldə edilən son razılaşmanı beynəlxalq təşkilatlar və dövlətlər yüksək siyasi addım kimi dəyərləndirib. Söhbət əsirlərin qarşılıqlı dəyişdirilməsindən gedir. 2 azərbaycanlı hərbçiyə 32 erməni. Həmin 2 hərbçimizin doğmaları Hüseynlə Akşinin yolunu gözləyirlər. Hər iki əskərimiz bu ilin aprel ayında Naxçıvanın Şahbuz rayonunda əlverişsiz hava şəraiti səbəbindən itkin düşərək Ermənistan tərəfindən əsir götürülüb. Onlara qarşı saxta ittihamlar irəli sürülərək, qondarma qərarla Akşin Bəbirov 11 il 6 ay, Hüseyin Axundov isə 20 il azadlıqdan məhrum edildi. Amma Hüseyin haqqında 2 gün əvvəl ömürlük həbs qərarı verildi. İndi əsirlikdən azad olma xəbəri Hüseynin ailəsində bayram ab havası yaradıb. Anası Şəlalə xanım oğluna qovuşmaq üçün səbirsizlənir. Hamınız bilirsiniz ki, bir gün öncə onun ömürlük həbs cəzası çıxdı, özü də qatılaşmış rejimlə. Hətta mən qorxurdum ki, elə olsa onu telefonla mənlə danışmağa belə qoymazlar. Amma səhərisi heç bir sutka keçmədən şad xəbər verildi ki, uşaqlar dəyişilir. Həqiqətən şok olduq, çox şok keçirdik biz. Sevincimizdən bilmirdik neyini, hamımız qucaqlaşırdıq, ağlaşırdıq. Hamıya da telefonlara cavab verirdim, qışqıra-qışqıra ki, oğlum gəlir. Şəlalə xanım xoş xəbəri aldıqdan sonra Akşinin anasını da unutmur, ona da göz aydınlığı verir. Zəng elədim, qışqıram, deyir, ay qız ağlama, bir sus, görüm nə demək istəyirsən, Hüseynə nəsə olub. İlk öncə o elə fikirəşdi ki, Hüseynə nəsə olub. Dedim, Dürdanə, uşaqlarımızı gətirirlər, deyir, az nə deyirsən axı, ağlayır, qışqır, az nə deyirsən, sözü dəqiqdir, deyir, ağlama, deyir, bir kəlmə sus denən, deyirəm, uşaqlarımızı gətirirlər, deyir, yox, inanmıram, qışqırır, inanmıram, deyirəm, ay qız, valla, xəbər veriblər, o da orada başladı qışqırmağa. Akşinin valideynləri deyir, bu xəbər onlara övladlarının əsirlikdə olduğu 8 ayda yaşadıqları çətinlikləri unutdurdu. İnşallah, dedi, az qalıb, dayandı. Nə deyim, deyilə sözüm çox deyil, kövrəyəm, həmi sevincliyəm, bilmirəm, yəni nə deyəcəyimi bilmirəm, necə danışıram, onu belə beynim donur. Yəni sevincimin həddi idi yoxdur, uçuram da yəni göylərdə bir sözünə. Şükürlər olsun da, yəni bugünkü günümə əslində arxada qalanı daha danışmaq istəmirəm ki, çünki arxada olanlar bizi çox məyus etdi, sağlamlığımız aldı əlimizdən. Gecə ilə sevincimdən ölüb qalmışdım yerdə də, deyirəm ki, uşaqlar deyir ki, ana, ehtiyatda ol qızım deyir, sən sevincdən belə geçsə ürəyin dayana bilər. İndi ürəkləri sevinclə dolan anaların hər biri, övladlarına qovuşacaqları saatları, günləri sayırlar.
Sərxan Abbasəliyev, Tunar Məmmədov, Südabə Sabir qızı, Ayrıb xəbər. Azad olunmuş ərazilərdə seçki məntəqələri təşkil ediləcək və 20 min seçici ilk dəfə orada səs verəcək. Bunu Mərkəzi Seçki Komissiyasının iclasında qurumun sədri Məzahir Pənahov deyib. İclasda növbədən kənar prezident seçkisinin təyin edilməsi barədə komissiyanın qərarı səsləndirilib. Azad edilmiş ərazilərdə seçkilərə xüsusi diqqət yetiriləcək. Həmin yerlərdəki seçicilər ilk dəfə səs verəcəklər. Bu hadisə tarixə düşəcək. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun sözlərinə görə, seçki məcəlləsinin tələblərinə görə seçki gününə 50 gün qalmış rəsmi seçki məntəqələri təyin edilməlidir. İndiki mərhələdə azad edilmiş ərazilərdə 20 minə yaxın seçici səs hüququndan istifadə edəcək. Lakin qarşıdakı 2 ay ərzində bu say artacaq. Hazırda həmin seçicilərin siyahıya alınması üçün işlər görülür. Hətta mən indidən elə təklif eləyərdim ki, biz müxtəlif qurumlarla ki, tədbir keçiririk və o tədbirdə demək, yaddaş bir növ qırda bukletlər ki, əsr edirik. Fikirləşiriz, o azad olunmuş, işğaldan azad olunmuş ərazilərimizdə səs verməklə bağlı da hansısa bir hazırlayaq bir çap olunmuş bir buklet şəklində. Həm elə bir tarixdir, gözəl tarix. Həm də hesab edirəm ki, orada biz elə onların hüquqlarını, hamısını demək, əksilətdirsək, hesab edirəm ki, onlara da yaxından kömək olar. Məzahir Pənahov beynəlxalq qurumların nümayəndələrinin fəaliyyətinə də toxundu. Qeyd etdi ki, Mərkəzi Seçki Komissiyasına daxil olan müraciətlər hər zaman müzakirələrə açıq olub. Sədr beynəlxalq qurumları bu cür məsələlərdə əməkdaşlığa dəvət etdi. Burada yaradılan şəraitdən burada istifadə etməyib, sonra gelib kiminsə deməyinlə Mərkəzi Seçki Komissiyasına hansısa özünün tərəfindən müraciət kimi bizə təqdim olunan o müraciət, yəni o şikayət formasında o bu tərəflərdən qəbul edilməyəcəkdir. Onlar ancaq kiminsə, kim onlara təqdim edibsə, onun adından təqdim edə bilər. Çünki biz bunların üzərinə burada şərait yaratmışıq. Amma hesab edirəm ki, bütün bunlarla yanaşı bizim beynəlxalq demək münasibətlərimiz, yəni o qurumlarla münasibətlərimiz Azərbaycanda seçki prosesinin son 20 ildə, 25 ildə nəcər inkişaf eləməsində özünün birbaşa təsirini göstərir. Qeyd edək ki, Mərkəzi Seçki Komissiyasının qərarı ilə növbədən kənar prezident seçkiləri 2024-cü il fevralın 7-sinə təyin edilib. Bu barədə qərar iclasda səs verməyə qoyularaq yekdilliklə qəbul olunub. Ötən gündən çoxlarını maraqlandıran məqamlar var. Kimlər prezident ola bilər? Əslində, qanunu, konstitusiyanı bilənlərə cavab bəllidir. Amma biz bir daha xatırlatmaq istədik. Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən ölkədə növbədən kənar prezident seçkisi elan edilib. 2024-cü il fevralın 7-sində vətəndaşlar növbəti dövr üçün prezidenti seçəcəklər. Namizədlərə dair tələblər isə konstitusiyada aydın şəkildə göstərilir. Konstitusiyadakı şərtlərə baxdıqda biz görürük ki, konstitusiyada görə prezident seçkilərində iştirak edə bilmək üçün şərtlər olduqca asanlaşdırılıb. Hər hansı bir yaş həddi yoxdur. Ölkəmizin vətəndaşı olması, ölkəmizdə ən az 10 il yaşaması, ağır cinayətlərə məhkum olunmaması, ikili vətəndaşlığı olmaması, təbii ki, ali təhsilli olmağı tələb olunur. Bir də başqa dövlətlərin qarşısında öhdəliyi olmayan şəxslər prezident seçkilərində namizəd kimi iştirak etmələri mümkündür. Hüquqşünas deyir ki, hər hansı bir şəxsin namizədlik irəli sürmə hüququ olsa da, cəmiyyət arasında müəyyən nüfuzu olan şəxslərin müraciəti daha effektivdir. Çünki şəxs namizədliyini müdafiə etməsi üçün 40 mindən az olmayan sayda seçici imzası toplamalıdır. 60-dan az olmayan seçki dairəsinin hər birinin ərazisindən isə azı 50 imza olmalıdır. Xalqın nəzdində etibarlılığı olan, tanımışlığı olan şəxslər, xalqın güvənə bildiyi şəxslər və təbii ki, keçmişində nələrsə etmiş olan şəxslər prezident kimi vacib bir vəzifə üçün seçkilərə qatılırlar. Seçkiyə qatılanların yarısından çoxunun onun lehinə səs verməsi nəticəsində Azərbaycan Respublikası prezidenti kimi seçilməsi mümkündür. 14 gün ərzində Konstitusiya Məhkəməsi onun seçkilərini təsdiq edirsə, əgər Konstitusiya Məhkəməsinin hakimlə qarşısında and içir və bu şəkildə vəzifə səlahiyyətlərinə başlamış olur.
7 fevrala təyin olunan seçki Azərbaycanın müstəqilliyi dövründə keçiriləcək sayca 9-cu prezident seçkisi olacaq. Hazırki dövlət başçısı İlham Əliyev 2003-cü ildə 76, 2008-ci ildə 89, 2013-cü ildə 85, 2018-ci ildə 86% səslə Azərbaycan Respublikasının prezidenti seçilib. Qeyd edək ki, 1991-92-ci illərdə Ayaz Mütəllibov, 1992-93-cü illərdə Əbül Fəzilçibəy, 1993-cü ildən etibarən 10 il müddətində Heydər Əliyev dövləti idarə edib. Gülnar Ələmdar qızı, Şamo İsmailov, ARB Xəbər. Növbədən kənar prezident seçkisi dünyanın bir çox ölkəsində keçirilib və bu tendensiya hazırda da davam edir. Burada qeyri-adi bir şey yoxdur. Fevralın 7-sində də Azərbaycan dünyada qəbul edilən bu praktikadan istifadə edəcək. Və bu dəfəki seçkinin ayrı bir özəlliyi də var. Milli Məclisin plenar iclasında bu fikirlər səsləndirilib. Məclis üzvləri qadınların ağır işlərə cəlb olunmasından və bəzi sahələrdə iş saatlarının Əmək məcəlləsinə uyğunsuzluğundan da danışıblar. Plenar iclas parlamentarilərin gələn il fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkisi haqqında çıxışları ilə başladı. Növbədən kənar seçkilərin keçirilməsi dünyada qəbul edilmiş siyasi təcrübələrdən biridir. Avropa İttifaqınız olan ölkələrin 15-dən çoxunda növbədən kənar fərqlilərdə seçkilər keçirilib. O cümlədən Kanada'da, Yaponiyada bu praktikadan istifadə olub. Yəni bu əslində ondan xəbər verir ki, bu dünyada qəbul edilmiş bir praktikadır. Bu dəfəki prezident seçkisini əvvəlkilərdən fərqləndirən əsas cəhət səsvermənin Azad Qarabağda da həyata keçirilməsidir. Bu uzun illərdən sonra bir ilkdir. 1991-ci ildə dövlət müstəqilliyimiz bərpa edildikdən sonra heç bir vaxt həm prezident, həm parlament, həm bələdiyyə seçkiləri Xankəndidə, Xocalıda, Kəlbəcərimizdə, Laçınımızda, Şuşamızda, Qubadlıda, Zəngilanda, Cəbrayılda keçirilməyib. Ərazi olaraq keçirilməyib. Prezident seçilmək istəyən şəxslərə çağırış da edildi. Siyasi meydan dedikdə yalnız sosial şəbəkələr nəzərə alırlar, manipulyasiya ilə məşğuldurlar. Gedəcəklərmi seçkiyə inanmıram, çünki öz güclərinə də, kəramətlərinə də bələddirlər. Amma əgər getsələr, o zaman mübarizə Şuşanı işğaldan azad edənlə Şuşanı satanların arasında olacaq. Və belə bir məqamda heç şübhəsiz ki, xalq üçün də seçim etmək heç bir çətinlik yaratmayacaq. İclasın ikinci hissəsi gündəliyə çıxarılan 24 məsələnin müzakirələri ilə davam etdi. Əmək məcəlləsinə dəyişikliyi nəzərdə tutan qanun layihəsi bəzi deputatlara tam olaraq qane etmədi. Bildirildi ki, hazırda ölkədə qadınlar daha çox ağır işlərə cəlb olunur. Bu da qəbul edilməzdir və mental dəyərlərə uyğun deyil. Qadınları həmin ağır işlərə cəlb eləməkdənsə, qadınların ənənəvi surətdə daha çox hansı sahələrdə işləməsi istiqamətində adımların atılmasını vacib hesab edirik. Yəni, qadınlar təhsil səhiyyədən başqa ənənəvi surətdə yüngül və yeyinti sənayesi xidmət sahələrində daha çox çalışır. Hazırda bir çox sahədə iş saatı nəzərdə tutulandan çoxdur və bunun qarşısı alınmalıdır, deyildi. Azərbaycanın konstitusiyası, Azərbaycanın əmək məcəlləsi, qoşulduğumuz beynəlxalq konvensiyalar bilavasitə tələb edir ki, insanlar həftədə 40 saat işləməlidir. Amma monitoring aparılsa, bax görüləcək ki, insanlar həftədə 54 saat işləyir və onların da heç birisinin yazılı razılıqları yoxdur. Qanunda hər şey yaxşı yazılır, amma qanunda yazılanlar əmək məcəlləsinin bu maddələri üzrə çox vaxt real həyatda öz əksini tapmır və təəssüf doğuran odur ki, bu artıq oturuşmuş xarakter daşımağa başlayır. Gündəliyə çıxarılan məsələlərin bəziləri birinci, bəziləri isə ikinci oxunuşda səsə qoyularaq qəbul edildi. Gündüz Vaqifoğlu, Feyruz Rasimoğlu, ARB Xəbər. Azərbaycanda hazırda Qızılca ilə bağlı vəziyyət stabildir. Təbibin icraçı direktoru Vüqar Qurbanov bu barədə məlumat verib. Onun sözlərinə görə Qızılcaya yoluxma halları ilə bağlı tibb məsələlərinə vətəndaş müraciətləri var. İnfeksiyon və yoluxucu şöbələrin tam hazır vəziyyətdə olduğunu deyən Vüqar Qurbanov həm ambulator, həm də stasionar müraciətlərin daxil olduğunu vurğulayıb. Bildirib ki, xəstələrin vəziyyəti qiymətləndirilir və ehtiyac olduğu halda stasionar müalicə üçün yerləşir. Digərləri isə ambulator olaraq evdə həkim nəzarəti altında saxlanılır. Təbibin icraçı direktoru Qızılca ilə bağlı valideynlərə çağırış da edib.
Valideynlərdən xahişim və tələbim ondan ibarətdir ki, yəni hər hansı bir övladında qızılca ilə bağlı və ya hər hansı bir yüngül bir simptomatik olduqda belə tibb müəssisələrimizə müraciət eləsinlər. Yəni evdə mən müalicə eləyən prinsipi ilə bu xəstələri nə yüngülünü, nə ağırını müalicə eləmək düzgün deyil. Çünki buna ixtisaslı həkimlərin baxmasına ehtiyac var. Əvvəllər məhkum olunmuş 4 nəfər eyni əmələ görə təkrar tutulub. Yardımlı vasalı avtomobil yolunda saxlanılan Vasif Kazımov və Vurğun Abıyevin olduqları avtomobildən 10 minə yaxın narkotik tərkibli metadon həbə aşkarlanaraq götürülüb. Cinayətkar qrupun digər üzvləri Rafət Məcidli və Muxtar Bayıyev də müəyyən edilərək ələ keçirilib. Paytaxtda qeyri-adi yol nəqliyyat hadisəsi baş verib. Hadisəni qeyri-adi edənsə avtomobillərin bir-birinin üzərinə çıxması olub. Yol qəzası Yasamal rayon Abbas Mirzə Şərifzadə küçəsində baş verib. Chevrolet Cruze markalı avtomobili idarə edən sürücü Hyundai markalı avtomobillə toqquşub. Sürücünün idarə etməsindən çıxan Chevrolet yolun kənarında park edilmiş Renault markalı minik avtomobilin üzərinə çıxıb. Maşını saxlamışdım, getdim aptekə girdim. Heç 10 dəqiqə çəkmədi. Qaydıram ki, maşın gəlib üstündən maşın çıxıb. Hadisə zamanı xəsarət alan olmayıb, avtomobillərə ciddi zərər dəyib. Hadisə yeni ilkin mənim tərəfimdən araşdırılmışdır, müayinə olunmuşdur və ilkin baxışlarda görsənir ki, Hyundai markalı avtomobil Şərifzadə küçəsində hərəkət edib, sola manevr edib geriyə dönərkən qarşıdan gələn Chevrolet markalı avtomobillə toqquşmuş, zərbənin nəticəsindən idarə etməni itirmiş, sonuncu avtomobil yol kənarında dayanmış. Renault markalı avtomobilə dəymişdi. Faktla bağlı Yasamal rayon Dövlət Yol Polisi şöbəsində araşdırmalar davam etdirilir. Səbinə Həsənova, İlham Hikmətoğlu, Lamiyyə Xəqani qızı, ARB Xəbər. Gəncədə mağazanın üzərindən qopan ağlay həmin vaxt oradan keçən şəxsin üzərinə düşüb və həmin şəxs bədəninin bir neçə yerindən sınıq xəsarətləri alıb. Özəl klinikalardan birində çalışan həkim 70 yaşlı Əşrəf Əşrəfov işə gedərkən Müseyib Bağırov küçəsində yerləşən mağazalardan birinin qarşısından keçən zaman bədbəxt hadisə ilə qarşılaşıb. O hadisədən yayınmağa çalışsa da mümkün olmayıb. İki mərtəbəli mağaza binasından qopan ağla yüzlüyün zərbəsi altında qalan şəxs Abbas Səhət adına Gəncə Şəhər Xəstəxanasına yerləşdirilib. Səs eşitdim sol tərəfdən. Yola çıxmamışdım, elə bardurla gedirdim. Gördüm şıqqırdı, gəlin sağa qaçdım. Onun qaçan həkim mən arxadan vurdu. Çox pis zərbə ilə vurdu. Əlim atdım yerə, yola düşdüm. Başım yerə dəyməli, əlim atdım yerə, qolum çıxmışdı. Hiss elədim, bu qolumda da qırıqlar qırılıb sol tərəfdən. Təcili olaraq yoxlamalardan sonra məlum oldu ki, xəstənin döş qəfəsinin qapalı sınığı soldan 1-ci, 11-ci qabırğa daxil olmaqla hamısında sınıqlar, sol bazının sınığı, sol qabırğaların sınığı məlum olmuşdur. Xəstə müayinələrdən sonra travma şöbəsinə stasionara verildi. Hal-hazırda xəstəxanada yatıb müalicə alınır. Faktla bağlı araşdırma aparılır, amma bu Gəncədə baş verən ilk analoji hadisə deyil. Sakinlərin sözlərinə görə şəhər ərazisində ağlay, kərpiç, bina üzüklərinin uçması kimi səbəbdən piyadaların xəsarət alması ilə nəticələnən hallar əvvəllərdə yaşanıb. Günnar Ələmdar qızı, Xəyalə Mürsəl, Fərrux Qafarov, ARB xəbər. Paytaxtın Səbai rayonunda soyğunçuluq edən şəxs saxlanılıb. Hadisə Badamdar qəsəbəsində baş verib. Məlumata görə 26 yaşlı İmamverdi Axundov paytaxt sakini olan qadına yaxınlaşaraq içərisində mobil telefon və sənədləri olan çantasını ələ keçirib. O ifadəsində hadisədən əvvəl narkotik vasitə qəbul etdiyini bildirib. Faktla bağlı toplanan materiallar istintaqa təqdim olunub və araşdırmalar davam etdirilir. Narkotikin ağrısında olan vaxtı şəhərə gedirdi, bir qadın bir yaşı. Mən də əlimlə qaşoğma telefonunu götürdüm, qaçdım, telefonu axdım yerə, sonra da qaşoğma içində qoydum, o da axdım yerə, qaçdım sınıqdım. Mingəçevirdə üzərində qanunsuz odlu silah sursat gəzdirən şəxs tutulub. Əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsi və oğurluğa görə bir neçə dəfə məhkum olmuş Yusif Ağayevin üzərinə baxış zamanı TT markalı tapança, 8 ədəd patron və sandıqçı aşkarlanaraq götürülüb, Ağayev barəsində cinayət işi başlanılıb.
Şəkidə iki nəfəri sahibsiz it dişləyib. Şəhər sakini 50 yaşlı Yaşar Kəşiyev və rayonun Oxud kənd sakini Seydəmi Abdullayev xəsarətlərlə rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Zərər çəkənlərə lazımi tibbi yardım göstərilib. Xırdalan sakinləri də hər an sahibsiz itlərin hücumuna məruz qala bilərlər. Əslində bu şəhərdə belə heyvanların sayı çoxdur, amma quşçuluq massivində sahibsiz heyvanların sayını artıran səbəb var. Tullantı, üfunət, həşəratlar və çöl heyvanları. Ərazi Xırdalan şəhəri quşçuluq massivi. Sakinlər iddia edirlər ki, zibillik uzun müddətli təmizlənmir. Nəticədə bu yer ətrafa pis qoxu yaymaqla bərabər küçə itlərinin məskəninə çevrilib. Əsas problem isə zibilliyin fərdi yaşayış evlərinin bir addımlığında yerləşməsidir. Bu məhlə küçədə uje pezib, iydən, yayda yazda da milçəydən. Biz bilmirik neyiniyək. İsti oldu, istinə milçəyin əlindən tərpənmək olmur. Soy oldu da klokların əlindən tərpənmək olmur. Salafan paketlər qapıya dolur, evə dolur. Ərazidə yaşayanların sözlərinə görə aidiyyatı qurumlara dəfələrlə müraciət etsələr də tullantı yerinin dəyişilməsi yaxud mütəmadi təmizlənməsi istiqamətində hər hansı addım atılmır. Müraciət eləmişsiniz hər hansı qurumlara? Çox bax burada icra hakiminə elənib. Ondan başqa bələdiyyə deyilib. Ancaq mümkündür. Nə qədər vaxtı bu problem davam edir? Bu ürək bir ildir. Belənçiyinədir. Baxırlar, edəmirəm, baxmırlar. 10 gündən, 15 gündən bir gəlib aparırlar, yenə yığışır, zibildir. Bütün məhlənin zibilləri 119-dan bəri gəlir, hamısı yığışır bura. Bax, bilmir, dərdimizi hara deyək. Abşeron rayon abadlıq və kommunal xidmətlər idarəsinə biz də müraciət etdik. Qurumdan bildirildi ki, bələdiyyələrin maddi texniki vəziyyəti qənaətbəxş olmadığından bəzi hallarda sözü gedən ərazi ilə yanaşı, digər yerlərdə də məişət tullantılarının daşınmasında problem yaranır. Yaranan vəziyyəti nəzərə alaraq ötən ildən başlayaraq rayon icra hakimiyyətinin daxili imkanları hesabına yeni texnikalar alınıb, mindən artıq konteyner istifadəyə verilib. Amma Xırdalan ərazisində məskunlaşmanın sürətlə artması problemin daimi aradan qaldırılmasında çətinlik yaradır. Bu səbəbdən yeni texnika və konteynerlərin alınması davam etdirilir. Quşçuluq massivindəki zibillik ərazinin isə qısa zamanda təmizlənəcəyi və nəzarətdə saxlanacağı bildirildi. Fidan Mədətova, Vasif Miradəmoğlu, ARB Xəbər. Son sutqada havadan, sudan və qurudan Həmasın Qəzza zolağındakı 450-yə yaxın məntəqəsi vurulub. İsrail Müdafiə Ordusunun məlumatına görə Xan Yunisdə 7-ci Sar Migolan zirehli tank briqadası 2 saata yaxın fasiləsiz ateşə və hava zərbələrinə məruz qalan hədəfləri müəyyənləşdirib. Hücum nəticəsində çox sayda Həmasçının öldüyü barədə məlumatlar təsdiqlənib. Müdafiə Ordusunun Aralıq dənizi sahillərində qruplaşmanın infrastrukturunu o cümlədən müşahidə məntəqələrinə və silah anbarlarına hücum etdiyi də bildirilir. Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump yenidən hakim qarşısına çıxıb. Qarşıdan gələn prezident seçkisində əsas namizəd hesab olunan Trump'ın mülki fırıldaqçılıq üzrə məhkəmə prosesində sonuncu ekspert şahid dindirilib. New York Universitetinin mühasibatlıq üzrə profesoru Eli Bartov ifadə verib. Profesor mühasibat uçotu saxtakarlığına dair heç bir sübut görmədiyini və maliyyə vəziyyəti haqqında hesabatlarda böyük pozuntu halına yol verilmədiyini qeyd edib. O, sabiq prezidentin Manhattan'da yerləşən malikanəsinin dəyərinin maliyyə hesabatında şişirdildiyini etiraf edib. Lakin o, bu uyğunsuzluğu hesablamalardakı səhvlərlə əlaqələndirib və burada qeyri-adi bir şeyin olmadığını deyib. Məhkəmə prosesindən sonra Trump bəzi açıqlamalar da verib. Məhkəmənin gedişatından razı qaldığı hiss olunan Trump, öz ampulasına davam etdirərək yenə də qalmaqallı fikirlər səsləndirib. Biz bir daha sübut etdik ki, bu şirkət möhtəşəmdir. Kreditlərdən daha çox pula sahibdir. Hər hansı bir kreditdən çox daha böyük pul.
Kreditler tam ödənilib. Kreditlə bağlı heç bir problem yoxdur. Bank ifadə verməkdən çox xoşbəxt idi. Hər şey mükəmməl idi. Bu işin davam etdirilməsi biabırçılıqdır. Və heç vaxt qaldırılmamalı idi. Bu əvvəllər heç vaxt görülməmiş səviyyədə seçkiyə müdaxilədir. Bu, Amerika Birləşmiş Ştatları üçün biabırçılıqdır. Vladimir Putin prezident seçkisində iştirak edəcəyini açıqlayıb. O, bunu Rusiya qəhrəmanlarının mükafatlandırma mərasimində elan edib. Eyni zamanda Rusiya Mərkəzi Seçki Komissiyası səs vermə tarixlərini təsdiqləyib. Rusiyada ilk dəfə prezident seçkisi martın 15-dən 17-sinə kimi 3 gün ərzində keçiriləcək. Fransa Ermənistanı silahlandırmaqla ona yaxşılıq yox, pislik edir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Artıq öz torpaqlarında işğalı sona çatdıran bir Azərbaycan var. Qarabağın nəticəsi ortadadır. İndi bu zirehli texnikaları göndərib hansı nəticəni qazanacaqsan deyə Ərdoğan sual ünvanlayıb. Ərdoğan daha əvvəl Ermənistana göndərilən tanklar, toplar, silah-sursatın Azərbaycanın əlinə keçdiyini də diqqətə çatdırıb. İravana çağırıb. Edən Türkiyə prezidenti vurğulayıb ki, sülh fürsətindən istifadə etmək və yanlış yönləndirən ölkələrin tələsinə düşməmək Ermənistanın öz xeyrinə olacaq. Davam edirik, ARB xəbərə baxırsınız. Yaşad fondu şəhid ailələri və yaralıların borçlarının ödənilməsi üçün 7 milyon manatdan çox vəsait xərcləyib. Bunu fondun rəhbəri Elvin Hüseynov qurumun 3 illik fəaliyyəti ilə bağlı hesabat konferansında deyib. Onun sözlərinə görə istehlak kreditləri və digər borç öhdəliklərinin qarşılanması istiqaməti üzrə şəhid ailə üzvlərinin 918, itkin ailə üzvlərinin 3 və yaralıların 1379 müraciəti olmaqla ümumilikdə 2300 müraciət təmin edilib. Həmçinin qeyd olunub ki, ötən müddət ərzində fonda ümumilikdə 234637 nəfərin müraciəti daxil olub. Bu müraciətlər əsasında 14441 unikal şəxsin 43021 müraciəti təmin olunub. Bu müraciətlər dediyimiz kimi Yaşad Fondunun 4 fəaliyyət istiqamətlərini əhatə edir və bu da o deməkdir ki, artıq orta hesabından bir şəxsin 3 müraciəti tərəfimizdən təmin edilib, yəni həmin müraciətlər öz həllini tapıb. Yəni 43021 problem öz həllini tapıb, onun üçün həmin o problemlərin, həmin o müraciətlərin həlli üçün Yaşad Fondunun büdcəsindən vəsait ayrılıb və həmin vəsaiti də 79 milyon 400 min manatdan artıq vəsait edir. Şəhid ailələrinə və müharibə əlillərinə mənzillərin və avtomobillərin verilməsi prosesi davam edir. Bugün daha bir qrup vətən müharibəsi iştirakçısı avtomobillərlə təmin olunub. Elsəvər Ağayev 44 günlük vətən müharibəsi iştirakçısıdır. Döyüşlər zamanı ayağından qəlpə yarası aldığına görə hərəkət etməkdə çətinlik çəkir. Deyir, verilən avtomobil onun işini xeyli asanlaşdıracaq. Çox gözəl hisslər keçirirəm, çünki çox əziyyət çəkirdim. Özümün şəxsi avtomobilim yox idi deyə, yəni çətinliklər çəkirdim. İndi şükür Allaha öz avtomobilimizdən hərəkət edəcəyik. Bir illik idi, növbədə idim, həm ev, həm avtomobil növbəsində hər ikisi ilə də təmin edildim. Avtomobillə təmin edilən digər şəxslərdən biri də talış istiqamətində gedən döyüşlərdə yaralanan Rövşən Quliyevdir. 44 günlük müharibədə ilk döyüşün ilk günlərindən başladıq və talış istiqamətində gedən döyüşlərdə sentyabrın 27-sindən başlayan döyüşlərdə iştirak eləmişəm və sentyabr ayının 29-unda talış istiqamətində gedən döyüşlərdə ağır yaralanmışam. Ayağımdan yaralanmışam və bugünkü gündə yəni bizim piyada getməyimiz, bizim piyada hərəkət etməyimiz bizim üçün çox ağırdır. Çünki sağlamlığımızı itirmişik və müəyyən məsafələrə getməkdə çox çətinlik çəkirdik. Bugünkü gündə istədiyimiz məsafəyə, istədiyimiz yerə yəni rahatlıqla gedə bilərik. İki qəhrəmanımızla yanaşı ümumilikdə 50 qaziyə avtomobil verildi. Bununla da müharibə əlillərinə verilən nəqliyyat vasitələrinin sayı 7550-yə çatdı. Bu il ərzində
növbəyə götürülmüş bütün hərbiçilərimiz avtomobillərlə, yəni səbəblərinə uyğun olaraq avtomobillərlə təmin olunacaq. Əsas proqramlarımızın biri mənzil şəraitinin, yəni bu kateqoriya aid olan vətəndaşlarımızın mənzil şəraitinin yaxşılaşdırılmasıdır. İndiyədək 14400 mənzil və fərdi ev şəhid ailələrinə və müharibə əlillərinə verilib, proses davam etdiriləcək. Lamiyə Xəqani qızı, Royal Muğanoğlu, ARB xəbər. Hörmətli tamaşaçılar, buraxılışımızı yekunlaşdıraraq sabah da eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdarım. Bunların xəstəliyi var budur.